Və təhlükəli hala düşən körpü ilə bağlı bir sujetimiz var. Bu günlərdə sosial şəbəkələrdə də xəbər yayıldı ki, bəs bir körpü var Bakıda, hansı ki onun örtü hissəsi, yan örtü hissəsi, daşları, aqla hissələri yola tökülür. Maşınların üzərinə düşmə ehtimalı var. Bizim müvəqqətə getdi, düz körpünün altından canlı reportaj hazırladı. Gəlsinlər, düzəlsinlər, bu böyle dövlət pul ayırır bunlar üçün. Mən düzəltməliyəm onun yerinə. Tbilisi prospekti və Abdülvahab Salamzadə küçəsi kəsişməsində olan körpünün alt hissəsində iri daş parçaları və aqla hissələri qoparaq yerə düşür və bu da ərazidən keçən avtomobillərə və piyadalara təhlükə yaradır. Daş düşər maşın başına, nə yaradır, bilmirsən o. Yuxarıdan qopub düşərdim. Deyir ki, düşür də, neçəsi düşür də elə. Maşın üstünə düşmək cəhənnəm, adam başına düşər, elə orada dölər. Mən hay ehtiyatımı tutdum, düşdü başıma düşdü, daha neyinim mən ona? Bu körpü çoxdan tikilib, olar. Çoxdan isə oradan qopmalıdır. Belə təxminə yalan deyə bilərim. Yəni ki, təhlükə var da? Var, biraz var, hə, təhlükə. Biraz ya çox? Çox deyə bilmərəm, ancaq biraz var. Çünki avtomobil oradan keçsə, o düşsə, avtomobil dağıldı da. Onu mən vallahi yalan deyərim. Siz oradan keçəndə düşsə nə olardı? Keçəndə o Allahın qismətidir, Allahın işidir. Ora baxan qurumlar düzəltməlidir, əlbəttə düzəltməlidir. Düzəltmirlər də, gördüyünüz kimi. Həmişə elədir də. Necədir? Həmişə elə. Nəsə olandan sonra gəlir. Yollar da, körpülər də. Düşsə cəmaatın başına. Ölər. Ha, yaralanar, düzəltməlidirlər. Cəmaat keçir, balaca uşaqlar keçir, ailə keçir, uşaq keçir, avtomobil keçir, avtomobil cəhənnəmə uşağın başına düşər. Söz gedən körpüdə üzlük daşında olan problemlə bağlı məlumatınız var. Nəzarət altında saxlanılır, bununla bağlı aidiyyəti üzrə məlumat verilir və qısa müddət ərzində həmin problemin aradan qaldırılması və söz gedən hissənin təmiri nəzərdə tutulur. Allah kiminsə başına daş düşməmiş o mərhələni gətirin ora. Əlbəttə, ən qısa zamanda bu problem həllini tapmalıdır.